Dövlət başçısının tapşırığına əsasən asan xidmət mərkəzlərinin olmadığı şəhər və rayonlarda əhaliyə səyyar asan xidmətin göstərilməsi davam edir. Şəmkir rayonunda da bu proses uğurla keçirilir. Sentyabrın 1-dən etibarən Şəmkir rayonunda əhaliyə xidmət göstərən səyyar asan xidmət avtobusunda vətəndaşlar asanlıqla müvafiq sənədlərlə bağlı işlərini görə bilirlər. Xidmətə yaxınlaşan rayon sakinləri qeydiyyata alındıqdan sonra növbə ilə onların müraciətlərinə baxılır. Hər şey yaxşı, yüksək səviyyədə oldu. Zaxla bağlı müraciət elədim. Sağ olsunlar, hər şey yaxşı oldu, yüksək səviyyədə. Gəldik, müraciət elədik, növbə aldıq. Zaten gözlədik, ondan sonraki çağrılığa girdik. Sağ olun, belə də. Pasportumu verdim ki, yəni pasportumun vaxtı keçib, dəyişmək lazımdır. Onun üçün də o, yəni incitmədən sağ olsunlar, elə pasportumuzu bir gün vaxt qoydular, 10 gün içində verdilər. Belə. Göstərilən xidmətlərə notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı, şəxsiyyət vəsiqələrinin və ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, mülkiyyətlə bağlı çıxarışların və texniki pasportların verilməsi, daşınmaz əmlak barədə dövlət reyestrindən araşların verilməsi, əmək pensiyalarının təyin olunması daxildir. Bundan başqa digər yardımcı xidmətlər də vətəndaşların istifadəsinə təqdim olunub. 20 gün ərzində 2300-dən artıq vətəndaş müraciəti qeydə alınmışdır. Ümumiyyətlə, səyyar asan xidmət avtobusunda sadalamaq istərdim ki, hansı xidmətlər həyata keçirilir. Şəxsiyyət vəsiqələrinin və ümumi vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, əmək pensiyalarının təyin edilməsi, daşınmaz əmlakla bağlı əməliyyatların qeydiyyatı, notariat fəaliyyəti, vətəndaşlıq vəziyyəti aktlarının dövlət qeydiyyatı. Dövlət xidmətləri ilə yanaşı vətəndaşlara səyyar şəkildə yardımcı xidmətlər də göstərilir ki, bunlar tərcümə xidməti və tibb xidmətidir. Səyyar asan xidmətinin həyata keçirilməsində əsas məqsəd dövlət xidmətlərinin vətəndaşlara daha rahat, innovativ üsullarla təqdim edilməsi, xidmətlərin əlçatanlığının təmini və vətəndaş məmnunluğuna nail olunmasıdır. Asan xidmət avtobusu sentyabr ayının 30-na kimi Şəmkirdə əhaliyə xidmət göstərəcək. Vali Hanaroğlu, Rüfət Vaqifoğlu, Şəmkir.